sə bir sual vermək deyirəm mən səvətlər dəyərli dostlar Siz bilirsiniz ki, Rəhim Qaziyev Heydər Əliyevin şəyböxtanı ilə o vaxt həbs olundu. 12 neçə il oturdu içəridə. Ölüm kamerasında oturdu. Sonradan da Beynəxa qələminin təzyiqi ilə Rəhim Qaziyevi bunlar buraxmağa məcbur oldular, çünki Rəhim Qaziyevin əməlində o vaxt Heydar Əlif Hacımətin irəli sürdüyü ittiham üzrə heç bir cinayət tərkibi, nə cinayət, nə tərkib. Cinayət hadisəsi yox idi. Yəni olub elan edirlər ittiham üzrə deyirəm ha, Heydar Əlif tərəfindən. Amma adamı şəhrlədilər, ölüm kamerasına saxladılar. Çıxdı, və çıxandan sonra da onun haqqında yalnız zaman-zaman yalan şahirə yaymağa başladılar ki, hörmətdən salsınlar, neyləsinlər. Nə, Amma o bütün ular o içəridə olan da artıq edilmişdi. Amma azadlığa çıxandan sonra uzun müddət də Rəhəmqəziyə heç bir təziq olmadı. Demə oldu olan təziq bilirsiniz ki, evinin özəlləşdirilməsində ona problem yaradılması ilə bağlı oldu. Sonra real müxalifətli olduğu kimi özünün və yaxın qohumlarının işlə təmin olunması mənasında oldural, iş tapmalarına mənasında oldural, çalışdırarlar ki, iqtisadi zəhətdən çödürsünlər, sindirsinlər. Bir də bu oldu, amma xatırlayın qəşəliyəm. İl e, Rəhimqazi və Əsin Hüzumlar ikinci dəfə nə va başladı? Ki, onun istintaqa cəlb elədilər, başdan torba keçirdilər, nəyləndilər. Hələ mən Bakıda olanda sən vətənlər. Deməli bu bir qrup müstəqil Allah ə, Miralim Bəhramov qəniqənd rəhmət eləsin. Amin. Miraləmin təşəbbüsü ilə bir neçə dost yığıldıq, bir yerə o vaxtı ictimai-siyasi həyatı indiki kimi canlandırmaq üçün müəyyən bir proqram hazırladıq, razılığa gəldik. Onun icrasına başlayanda Rəhim Qazi və hücumlar oldu. Rəhim Qazi rəqibin cinayətçi qaldırdılar və mən getdim. Onda desən Sabay polisində idi. Bu dağda Nazirin yanında. 9 Orada, e, mən 9 nömrəli polis dərəsində. Nədir? Orada mən nümayəndə soldum Rəhim Qazivin. Amma Rəhim Qazi və növbəti hücum dalğası başladı. O Azərbaycan xalq hərəkətinin təşkilat komitəsində təmsil olunan gündən. Buradan da mən Rəhim Məhəmməd Salamlıdan bağırma basıram. Rəhim Qaziyev kişi adındır. Rəhim Qaziyev inanın mənə. Bütün noksanları ilə mənim noksanım ondan çoxdur. Bütün ayıpları ilə mənim ayıplarım ondan 1000 dəfə çoxdur. Bütün səhvləri ilə mənim səhvlərim o Rəhim Qaziyevdən 1000 dəfə çoxdur. Bir xalqə, bir millətə şərəf gətirəsi və nümunə olası kişilərdən biridir. Kim nə deyirsə desin. Hətta bundan sonra da Rəhim Qaziyevlə mənim aranda hansı münasibətin olacağını mən deyə bilmərəm. Bütün mulladan aslı olmayaraq Rəhim Qaziyev bir şəxsiyyət kimi hələ 4 iyul 93-cü il hadisəsi müzakirəsi zamanı Azərbaycan parlamentində Heydər Əliyevə verdiği cavablardan başlayaraq şəxsiyyətin necə olmalı olduğunu, kişinin necə olmalı olduğunu çoxları göstərdi ki, kişi belə olmalıdır. Şin Ne bilim dövlər də vururlar da, həbs də edirlər, ölüm kamerası yatar, amma ləyaqətin kişi qormalıdır. Ona görə də bu rəhmğazevə qarşı olan hücumlar əsl həqiqətəndir. Mən sizə biləsəniz ki, o nə ilə bağlıdır. Hücumun mən kim tərəfindən gəlməsini demirəm mənə. Qəteyən. Yerindən duran da şatır dazdır rəhmğazevə. Nə var ki, əlmisalayət görək, məatı yox, yaşlı adamdır. Bir dənə bir dərəcə bir sümük. Boyu 1.90 sm maşında santim olsa da çəkisi 70 kilodur, 60 kilodur. Yaşlı kişidir. Və o şəkillərə də nə də uyğun gözəl bir yumşaq, yumru dilə danışar, heç də aclamaz. Din adamıdır. Könnünü İslam'a qatdırıbdı. O misalman kimi də çalışmış, xoş danışdır, insanların qəbul etməsinin və s. Mə dadamdır. Bəli, burada bir nəfər yadı Azər Əmrova. Mərkəzdir. Bəli, mərkəzdir. Amma mən istəyirəm xalqımız burada bir şey bilsin. Bax, qarşınızda görürsünüz İlham Aslanoğlu. Sualım İlham bəyin fəaliyyətinə bağlı, dostlar. Görürsünüz ki, İlham Aslanoğlu əlinə bir dənə çömək alıb düşüb dənə quruz itirin üstünə içdiyi bir uşağı didə parçalaya və ya hücum edir adamlara. İlham Aslanoğlu da əlində ağaz o iti dağısınınla ağzından vurur ki, qovrası iti. Mən də bu İlham Aslanoğlu ilə biz 10 il, bu 5 il bundan qabaq bir mübahisəm var idi. Biz necə də mən 60 idi, mən onu 60 idi aramızda nəsə bir mübahisə var idi. Yəni torpaq üstündə bir-birimizlə savaşmışdıq vəzifə üstündə dava eləmişdik. Məni çıxarıb mənim yerimə onu qoymuşdular. Onu çıxarıb məni qoymuşdular. Aramızda bir düşmənçilik münasibəti var. Amma bu quduz it. Əgə qarşılar masa İlam Aslan oğluunda dişli xəstə edəcək, məhfə edəcək məni də. Deməli İlam Aslan oğlu quduz it ağrısından bura-bura mən də gəlirəm məs bu anda. Baxın ha. Quduz yetmir nə yox. Məs bu anadakı İlamasdan oğlu əlində bir dərə çomaq döşür bu quduz isa burunun üstündən. Mən də gəlirəm başlığıda daldan çubuqla ya İlam ayağını vururam, qətiyinə vururam, ya kəlim daşa atıram başına. Millət. Mən Məmməd Qurbanov oğlu bu anda kimə qulluq eləyirəm? Kimin tərəfindeyim? Xaşir Mahmuz burada yazın. Quduz itin tarafındayım. yoxsa Quduz itə kömək eləmək istəyirəm. Onu xilas eləmək istəyirəm. İləm açılır onun əlindən. Xaşir yazsın. İtin tərəfində. İtin. ite Bəli. Hamı yazır. İtə kömək eləyirsiniz. Bəli. Sizin mən başınıza dönerim. Seni yaradana ben kurban olmayayım. Ne yiyeyim İlan və bu da həsrə millətin. Ay kişi, ha bu milləti istəyirlər. Başına da daş düşür özü boyda. Bu da millət. Burada bir qeyri-adi bir şey yoxdur ki. Əgər bu vəziyyətdə mən yatmışam, yatmışam, va ilan o, Aslan oğlu mən dünən görmüşdüm nə bazarda, Yevləp bazarında. Əgər mənim onun düşmənçiliyim varsa, sözümü dünən deyərdim. Sürəğa gündə görmüşdüm Bakıda. Pizna parkın qabağında. Sözüm var o deyərdim. Bəli, bir 5 il bundan qabaq İlham bə görmüşdüm mən bulvardan. Bir söz demədim mən ona. İndi gözləmişəm, gözləmişəm. İlham Aslan oğlu əlində bir çomax, quduz iti vurmaq məqamında dadla gəlmişəm cız vaxtı ilə belə-belə. Təbii ki, mən quduz itin tərəfindəyəm. Mən quduz itin tərəfindəyəm. Əsən vətənlər. Rəhim Qaziyev və real hücumlar o zaman başladı ki, Rəhim Qaziyev Azərbaycan Xalq Hərəkatının Təşkil Komitəsində oldu. Orada bir duruş sərgilədi. Siyasətçi duruşu, asaqal duruşu, çı duruşu, ləyaqətli bir duruş. Ondan sonra başına torba keçirdilər, hücumlar, təqqirlər, ağzından yazdılar. Ona görə də dostlar, bilməlik ki, məqsəd nədir? Əgər bu məqamda Qurban Məmmədov İlham Aslan oğlu nu Arxadan vurursa, öyrdən vurursa, nə bilirəm onun badalaq gəlirsə, ay daş deyirlər də sizə bunun qabağını. Məqsəd aydındır. Və bu Qurban Məmmədovlar bir yox, çox ola bilər. İndi Lamaslıoğlu quduz itdən qorunsun, körpə bir uşağı, öz халqını, onun qalma yerində quduz itlərdən qorusun. Yoxsa dönüb Qurban Məmmədovun umursun. Mən öz adım deyirəm ki, heç kəs məndə inciməsin. Heç kəsin qəlbinə dəyməyək. Sualım budur dostlar, xahiş edirəm siz də deyin. Bu İlham Aslan oğlu, yəni Rəhim Qaziyev, quduz itə qarşı mübarizəsini davam etdirsin, yoxsa bu mübarizəni saxlayıb dönüb onun ayağını dişləyən, ona daş atan, ona kərlatan ona söz atan adamlarla uğraşsın. Siz nə təklirsiniz? İlham Aslan oğlu Rəhimqaziyev quduz itə qarşı mübarizəsini davam etdirməli, yoxsa dönüb bu işdə işte ona məna verən adamlarla debata girməli, müəssislərə gedə bilməli, vaxt itirməli. Nə etməli sizə? Dostlar, rejimin bizə qarşı tətbiq etdiyi metod budur. Ona görə də mən buradan da həm Qazevdən xahiş edirəm dönün dönə. Heç bir halda qeyri-ciddi adamların ittihamlarına cavab verməsin. Heç bir halda qətiyyən buna imkan vermək olmaz. Bizim belə şeylərə vaxtımız yoxdur. Bizim rəqibimiz Heydərizm nəşmidir. Heydərizm devrəndən sonra normal dövlət qurular, normal müstəqil məhkəmə qurular, o məhkəmədə Prokurorlar İlham Aslanovlu ittiamçı prokuror. Misal üçün deyirəm ha bunu. Hakim də olar, bir başqası, bir namuslu adam. Hə, o məhkəmədə Surət Hüseynov da dəvət olunur. 493-cü il cinayətində iştiraki ilə bağlı sözünü deyir. Rəhim Qaziyev də deyir. Qurban Məmmədov da məhkəbənin qarşısına durar. İləməliyev də dedəsi Heydər Əliyevin ruhudur. Naraton bu şeylər araştırılacaq. Bax bu gün nə dostlar? Bizim buna vaxtımız yoxdur.